Salam, axşamınız xeyir olsun, əziz futbolsevərlər. 100% futbol veriş efirindədir studiyada Bəhruz Musayevdir. Bu həftədə də Azərbaycan futbolu haqqında danışacağıq və həftə ərzində Azərbaycan futbolunda önə çıxan məsələləri muzaakirə edəcəyik və bu verilişimdə də mən tək deyiləm, verilişimimizin qonağı var. Verilişimimizin qonağı isə Yevləuşaqənçə İdman Məktəbinin məhsul müəllimi Rəşad Yusifovdur. Rəşad də mənim axşamınız xeyir olsun. Axşamınız xeyir. Bu həftədə Azərbaycan futbolu haqqında geniş müzakirələrimiz olacaq bu yarım saat ərzində və ona çıxan əsas məsələləri müzakirə edəcəyik və bununla yanaşı verilişimimizdə əsasən biz uşaq futboluna da toxunuruq. Evə, uşaq futbolu haqqında da danışacaq. Mən bildiyim qədər sən e, e, siz də uşaq futbolunda işləyən bir məhcissisiz və çalışdığınız qədər bu yeniyetmə uşaqları və gənclərimizi demək olar, futbola yönəldirsiniz. Yeni istedadları da Azərbaycan çempionatında çıxış edən komandalara göndərməklə onların futbolla olan sevgisini, futbola olan maraqlarını daha da genişləndirirsiniz. Və ilk növbədə bu həftə bilirsiniz də Azərbaycan çempionatının oyunları baş tutmadı və daha çox Azərbaycan kubokunun görüşləri keçilir ki, bu da daha çox diqqət mərkəzindədir. Xatırlırsınız, kubokun növbəti turunda sensasiyalı nəticə olmuşdu. Çapaz sabahı səfərdə məlum etməyə bacarmışdı 2-1 hesabı ilə və turun belə desək sensasiyalı nəticəsi idi və bu turda da artıq bu gündən 2 oyun başladı. Qarabağ Qəbələ ilə qarşılaşdı və bir az onlar bu oyun başa çatdı və Qarabağ Qəbələni 3-0 hesabı ilə məğlub etdi. Günün digər matçında isə 16-0-0-da Sumqayıt-Səbaha görüşü oldu ki, Səbaha da səfərdə Sumqayıtı məğlub etməyə bacardı və cavab görüşü öncəsi böyük üstünlük əldə etdi bu komandaların oyuna baxanda. İlkin olaraq biraz başa çatan sizlə izlədiniz Qarabağ-Qəbələ görüşü və Qarabağ belə desək çempionatdakı oyunlarını sürətli templə davam etdirir və kubok görüşündə Də, belə desək bu tempi davam etdirməkdə davam edir və 3-1 hesablı Qaraqabax Qəbələni məğlub etdi və belə desək cavab görüşü öncəsi böyük üstünlük əldə etdi və 3-1 hesablı qələbədə hesabə elə Ovuso Qaraqabax heyətində Ovuso açdı. Mahir Əmrəli 72-ci dəqiqədə hesabı 2-0 etdi. Son oyunlarda Mahirin qollarını görürük və 74-cü dəqiqədə Mahir yenə Əfaklına nə dübünətdi və görüşdə yekun nəticəni Ceyms Adeniyi müənhəştdirdi və Qarabağ Qəbələni 3-0 hesabla məğlub etdi. Son vaxtlar Qarabağ çıxışını və və Qəbələdə də mən bildiyim qədər sizin yaxın dostlarınız işləyir. Həm Xaqani müəllimi demək olar. Həm, və Qarabağında Qəbələ üzərindəki qələbəni necə dəyərləndirdiniz? Ona həqiqətən də Fərruz bəyim siz zoğur dediniz. Qarabağ çox gözəl oyun keçirdir. Onda Qarabağda təcrübəli oyunçular çoxdur. Bu gününə görsənəndə ki, həqiqətən də qələbə düzdür. Əzəmkar oyun oynayır. Hı -hı. Amma Qarabağın yəni təcrübəsi ondan bilmirdim. Qarabağın heyətində də və Qarabağın məşçilər heyətində sizə yaxın olan insanlar da var. Bəli, bəli. bəli, bir yerdə işlədiyiniz adamlar mənim yəni orda Elçin Rəhmanovla köməkçi məşqçisi ilə, Rəhmanovla biz 18 yaşlarda bir yerdə oynamışıq. Oynamısınız bəli. Bəli, bəli, bir komandada oynamışıq. Bu gününə mə Qurban muəllimin köməkçisidir. Uzun müddətdir bir yerdə. Hə, bəli, bəli, mən onun yəni çoxdan münasibətimiz var. Amma həqiqətən də Qarabağ əzəmkar oyun oynayır, həm də təcrübəli, təcrübəli bir komandadır. Amma Qəbələ düzdür, vurucudur, amma gücü çatmadı. Yəni onun əzmkarlığı var, döyüşkən komandadır, amma Qarabağ təcrübəsi ilə qələbə qazandı. Və belədirsə Qəbələnin heyətində də baxanda Rəşid müəllim, gənc futbolçuların olduğunu görürük, akademiyadan çıxan və bu gənc futbolçular da siz dediyiniz kimi döyüşürlər, ki, mübarizə aparırlar. Amma təcrübə çatmır, Bəruz müəllim. Yəni təcrübələri çatmır ki, Qarağaqlıdan axıra kimi, yəni mübarizə aparsınlar. İndi baxırsan ki, hər zonada ucdurlar. Mərkəzdə də qabaqda da, yəni arxada da ucdurlar. O Hı. da təcrübəsizlikdən irəli gəlir. Elmar Baxşev də çalışdığı qədər müsahibələrində qeyd edir, Qəbələ klubunun baş məscili Elmar Baxşev də qeyd etdi ki, biz çalışdığımız qədər bu gənc futbolçalara mübarizə keyfiyyətini aşılayırıq. Belə dəcə bu bu son illərin futboluna baxanda, dünya futboluna baxanda şəxsən mən daha çox daha çox mübariz ə e, döyüşçən komandalarə görə daha bəl. çox fiziki bəl. üstünlük verən e, futbolçular döyüşən komandalarə görə. Döv Məsələn, onlara baxanda Qəbələni də. Də. də çıxışlarında baxanda Qəbələni də oyunda bu mübarizəyi yüksək templə e, fərdi oyunlara üstünlük verən futbolçuları görür və bu görüşdə də Qaraqov favorit idi. Bəli. E, elə favoritdən də istifadə edirdi qələbə qazanmağa bacardı. Qəbələdən son illər nə gözləmək olar? Yaxın vaxtlarda. Bu gənc futbolçular. Yəni Qəbələdən mən belə demək istəyirəm ki, gələcəkdə onlardan yaxşı oyunçular çıxacaq, perspektivli və oyunçular çıxacaq, yığımaya namizəd olan oyunçular olacaq. Nə görə bu günlərim Elman Baxşiyev həqiqətən də düzgün fikirdədir ki, o gənc futbolçulara şans verir. Yəni şans verir ki, yəni Qara Qaraqabağa qarşı döyüşən komandaya qarşı şans verir onlar. Onlar da çıxırlar, gələcəkdə oyunlarına təcrübəni artırıb-artırıb yığmada da oynaya bilərlər. Yüksək demək olar ki, Qaraqabək oradan oyunçu da götürə bilər. Sabah Neftçidə də oynaya bilərlər, Avropaya da çıxa bilərlər. O, yəni gözəl fikirdir. Hı -hı. Elmar Baxışevin gənc futbolçuları gələcək milli komandanın yavaş-yavaş sütunu demək olar. Bəli, bəli, bəli. Yəni o gözəl bir anlaşdı. Gözəl bir fikirdi ki, yəni yeni futbolçular, ki. gənc simalar Azərbaycan futboluna lazımdır. Doğrudan da son illər, eee, futbolumuzda bu gənclərin yetişməsi çətinləşir. Biz danışacağıq uşaq futbolundan hə. da e, irəliyən döyğələrdə. Eee, digər görüş haqqında danışaq. Sumqayıt e, Səbail görüşündə Səbail minimal hesablı səfərdə qələbə qazandı. Amil Yunanov 12-ci dəqiqədə Sabayla qələbə qazandıran gola imza atdı. Son vaxtlarda da Sumqayıtı hiss edirsənsə Rəşad, e, Ayxan Abbas onu rəhbərliklə Sumqayıtda eyni iş başlayıb. Oyununda da, futbolçuların performansında da nə deyə bilərsən ümumiyyətlə Sumqayıt haqqında. Yəni burada da sən ikisi də gənc komandadır. Hı -hı. İkisi də cavanlardan yığılmış komandadır. Hı -hı. Orada da gənclər özünü yan yəni, göstərmək istəyir. Hı -hı. Yəni görürsüz bu günlərin Sabaylin oyunçusu hansı bir oyunçu gol vurursa, çempionatda əgərəm gol vurursa, deməli bu irəlləşdir demək. Elə Əmil Yunanov hə? Tov futbol məthəmin yetirib. Bəli, yəni bu görsən regiondan çıxmış bir oyunçudur. Bunu indi demək olar ki, gələcəyi var. Gələcəkdə bu yığmaya da kömək eləyə bilər. Hı -hı. Onun çündə yəni Sumqayıtda da bu günlərim hiss olunur ki, yəni orada anlaşılmazlıq olur. Yəni komandanın içində anlaşılmazlıq var. Ayxan Abbasov e, səninlə yaxından tanışdır. Bəli, bəli, mən insanda. onun münasibəti onunla bir yerdə oynamışıq. Oynamışıq. Yəni, yəni, mən bildiyim qədər Ayxan Abbasov da ə, Azərbaycan ə. futbolunun tanış simasıdır və səninlə də bir yerdə. Yo, həqiqətən də münasibəti olduğunu bilirəm. O da çalışqan məşqçidir. Yəni demək olar ki, həqiqətən çalışqan məşqçidir. Bu günlər indi orada ola bilər ki, komandada yəni ola bilər ki, sessizlik var, ayrı-seçkilik söhbəti var. Hı. O özündən də komanda ucdur. Son vaxtlar doğrudan da çıxışını çempionat başlananda liderlər mövqeyində qərarlaşmışdı. Bəli. Sonradan komanda nələr baş verdi? Nə oldu? Bəzən məndə olur ki, hansısa bir komandada bir dənə büdrəmə varsa, o komandada sıpat gedir. Yəni zəifləmə gedir. Sən karvanda işləməsən bilirsən də bunu. Bəli, bəli, bəli. Mən karvanda birinci dəstədə yadınıza gəldi, siz bəli. də bir dəfə görüşdük. Mən birinci dəstədə baş məşqisi olanda Hı -hı. biz şeyə qarşı oynadıq. Hı -hı. Qara da löşbatan idi. Hı -hı. Yadınıza gəlir, bəl. şey Abşeron, Abşeron, Abşeron. Həqiqətən e, şey, qara yadası. Yadınıza gəlir Abşeron. Yəni gəl, Abşeron yani bizə bir zəyif gözlə baxdı. Biz də yığılmış komandaydı, komanda idi, kollektiv komanda idiq, döyüşən komanda. Amma məğlub etməyə bə. Bəli, bəli, bəli. Bəl. biz onları büdrətdik yəni. Amma bu günlərində həmin şey orda Ayxan Abbasov, əgər yığılsa, kollektiv düzəlsə, yenə irəliləşə ola bilər. Yəni o olmayanda o komanda da sıpat gedir. Bir dənə oyunçu oynamayanda, bir dənə problem yarananda orada maliyyə problemi varsa, bəli, onuncun, bəli, bəli, e, digərlərində performans düş e, aşağısı varsa, elə belə ki, futbolçu oyunun səhvi. Bəli, oyunu, bir oyunu hələ bu kollektiv oyunu, futbol elədir ki, kollektiv oyundur. Bir nəfər oynamırsa bütün komandiyə təsir eləyir. Bəli, təsir eləyir. Sabahda 2 görüş var. 2 fevral da həm də Gənclər günüdür. Bu münasibətlə sizi də təbrik edirəm. Sabahki fevral Gənclər günüdür. Və Keçlər-Kəpəz, Neftçi-Zirə görüşləri var ki, Kəpəz 1-ci divizyon komandası olaraq demək olar, ötən turda sensasiya imza atdı, sabahı məğlub etdi. Bu turdadakı əpəzən sensasiya gözlənilərmi? Kəpəz-Keçlər-Kəpəz görüşündə. Və mən onu düz buyurdunuz. Həqiqətən də Kəpəzdə Uçan perspektivli oyunçular var. Bu Əli həqiqətən də çox sürətli oyunçudur. Əli Səmədov. Bəli, Əli Səmədov çox sürətli bir oyunçudur, həqiqətən də. O, yəni onun oyunu mənə çox xoşuma gəlir. Çox. Veteran futbolçular da var. Nodar Məmmədov da uzun. Var. var. Yəni oyun çində o təcrübə olmasa, Aha. o gənclər o təcrübəni toplaya bilməz. Əli e, Samadov da bilirsiniz də, Kəpəzli neyətində çempionatda da Azərbaycan çempionatının əsas liqasında. Bəli, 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 bəli. O nöqtədə də oynuyurdu. Ötən turnada gözəl bir gol vurdu ki. Bəli, onu demək istəyirəm. O da təcrübədən irəli gəldi. Siz orada fikir verdiniz də, topu özü atdı özü də qaşıqdı. Yəni orda ofsayda düşə bilərdi, amma görün özü qaşıqdı, özü də qolu vurdu. Hı -hı. Çox gözəl bir qol oldu. Amma həmin o sabah sabah Keçilə, ötən turda ə -hə, ə sabah mərhəbət. Hə, sabah, bəli. Sabah orada Gəncəni özünə sən zəyif bildi rəqibi. Zəyif bildi dedi Gəncədir də, yəni bu günlərim Kəpəzdən komanda. Bəli, Kəpəzdir. Amma Kəpəzdə öz layiqli sözünü dedi. Hı -hı. İndi bu günlərim keç Arlan maliyyə maliyalara baxanda qat-qat səbəb Bəli, bəli, yan qavağındakını, qarşısındakını o zəyif bildi. O bayaq ki Abşeron hə. karvan söhbəti. Bəli, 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 bəli. Həmin bu, bu turda da keşlər kəpəzdə görüşündə kəpəzdən sensasiya gözləyirsənmisən? Vallahi kəpəzdən mən sensasiya belə gözləyirəm. Əgəllərim, bu gün amora təzə məşqçi gəlib. Sənan Qurbanov hə, gəlib də Keçləyə. Hə, hə. Oradakı ki, o oyunçular məşqçinin gözünə girmək üçün, yəni əsas heyətdə yerini bəcirtmək üçün orada o döyüşəcəklər. Dövüşə hə, yəni döyüşə gedir. Düzdür, Kəpəz üçün ağır olacaq. Kəpəz yəni həqiqətən ağır olacaq. Düzdür, birinci oyun o məşqçi ola bilər, onların taktikasına baxsın, yerlərinə, mövqelərinə baxsın. Onun üçün ağır olacaq. Keçlədə də ki, Sənan Qurbanov gəlib. Özünü göstərmək üçün. Bəli, bəl, o, o Sənan Qurbanov da özünü göstərəcək. Oradakı oynayanlar da özünü göstərəcək ki, yəni biz varıq, biz heyətdə yerimizi bəlkədir. E, bu görüşdə sabah 16:00-da keçiriləcək Şəxlə Kəbəz görüşüdə turun e, belə desək kubok matçının digər oyunu da Neftçi Zirə görüşüdü. Çox güman ki, Neftçi favoritdir. Yəni Neftçi bizsiz favoritdir. Belə dəyə Neftçi köhlü komandadır. Bu gün nömdə Rəşad Sadıqov, yəni gözəl bir komanda yaradıb həqiqətən Hı. də Zirəni, Zirə gözəl bir komanda yaradıb. Orda da Rəşad Sadıqov yəni irəli getmək üçün gələcəyinə baxmaq üçün orada, yəni ağır bir oyun olacaq. Neftçidə də Samur Abbasov yəni, bəli, o vaxtlarda komandaya gəlişindən sonra Neftçidə də, də irəliləyir. Şoğur e. həm çempionatın lideridir. Hə. Yəni orada o 2 dənə mäkcil ikisi də cavan olduğuna görə, Hı -hı. orada yəni çox əzəmkar bir oyun olacaq. Yəni, yəni bizə demək olacaq. olar sabah maraqlı bir görüş izləyə biləcəyik. ikisi e, də ikisi də. Kisi də. Kisi də. <laughs> demək olar ki, bəruz məm, ikisi də nəyə görə? Kəpəz, çalışacaq ki, keşləni keşsin. Bəli. Orda da Neftçi ilə Şəhidə də zirədə, zirə çalışacaq Neftçi. Rəşad Sadıxov amir. Bəli, ləsad, ağır, sadıq. ağır ikisi də, yəni çox baxımlı oyundur. <laughs> Xatırladım ki, Keçlər Kəpəz görüşü sabah 16:00-da ASCK arenada keçiriləcək. Neftçi Zirə görüşü isə 18:00-da Baksel arenada təşkil olunacaq. Bu həftə önə çıxan əsas məsələlərdən biri, bilirsiz də, İlxan Məmmədov Azər Azərbaycan mə. Futbol Federasiyası-nın baş ə, katibi. Şunlara onlayn şəkildə VAR sistemi haqqında, Azərbaycan futbolu haqqında suallarını ünvanladı və Azərbaycan futbolunda VAR sisteminin tətbiq olunacağını bildirdi. 2022-2023-cü mövsümünü çatdıracaq da belə desək ki, bu VAR sistemi bu 2022-2023-cü mövsümündə Azərbaycan futbolunda olacaq. Bu bizə lazımdır Rəşad Məmmədov VAR sistemi Oso komandaların sayını artırmaq lazımdır. Yo, komandanın sayını artırsalar daha gözəl olar. Hı -hı. Həqiqətən də o sistem də gözəl sistemdir, amma komandaların sayı artdıqca futbolun da gözəlliyi artır. Ondan sonra gələcəyində bu həvəskarlar çox artacaq. O zədan axsa daha gözəldir. Bu gün həm 8 komandadır. Gələcək baxırsınız da bu günlərin Turantoz birinci yerdə gedir. Hı -hı. Birinci dəsində birinci oldu. Bəli bəli, bəli. bəli, bəli. Yəni bu günlərin tozdur siz kəpəzin oyununu baxdınız. Hı. Yəni kəpəz də gözəl əzmkar oyunu. Bu gün də bu kəpəz layiqli komandadır yüksək dəstəyə çıxmağa. Ordan Tovuzlu, burdan Zaqatala komandasıdır. Həqiqətən də bunlar bunlara yüksək dəstəyə çıxsa daha gözəl olar. Ancaq mən belə fikirləşirəm ki, var sistemi hələ ki Azərbaycan futboluna lazım deyil. Çünki biz siz niyə? Çünki komanda sayı azdır. Bəli, bəli, bəli. Maraq elə dedin, yüksək bəli. səviyyədə bəli, deyil. Bəli, bəli. E, komandaların büdcələri elə yüksək səviyyədə bəli. deyil. Affa tələbə. Ona hazır deyil. Belə deyək ki Bərzü müəllim, o var sisteminə hələ biz hazır deyilik. Belə deyək ki o var seminə ayrılan maliyəni futbola ayırsalar daha yaxşı olar komandalar. Bəli, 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 bəli gözəl. Yəni gözəlki komandaları nəzərdə tuturam. Yəni da? yaxşı olar ki, bax birinci dəstəldə komandaların sayı çox olsun. İmpulscuya uyğun da. Birinci dəstəldə komandaların sayı çox olsun. Yüksək dəstə istəyi çox olmasa 10 olsun, 12 düzdür? Əxam e, müəllim bu vurğuladı ki 10 komanda olacaq. Yəni 10 olmasın lap 12 olsun. Olsun. 12 olsun. O var var büzəhlə hazır deyil. O izləndə de, komandaların sayı çox olsa bir daha gözəl olur. Da, elə bununla bağlı elə Elxan Məmmədov da e, fikir bildirmişdi. Ofans strategiyasından bağlı, ümumi strategiyasından bağlı Hı. fikir bildirmiş ki, 12 10 komanda növbəti mövsümdə planlaşdırırıq. E, Jurnalistə sual vermişdi, niyə 12 komanda yox, 10 komanda? Dedi 12 komanda biraz risklidir. Klubun ümumiyyətlə Azərbaycan çempionatı üçün 10 komanda idealdır. Hər zaman biz siz nədir? Olsun. Yəni yüksək liqada 10 komanda olsun. Hı -hı. Amma birinci dəstədə komandaların sayını çoxaltdıqlar. Bir də baxanda Rəşad mənim peşəkar klub azdır Azərbaycanda. Elə deyək, 8 komanda çempionatda var. Birinci diviziyonda da 4 komanda, 5 komanda var. Qlan Tovuzdur, Zaqataldadır, Kəpəzdidir, Qaraqöklökbatandır, Moyq. Başqa var mı komanda? Xeyr. Digərləri Səbəhəli, onlar da. Bəli, bəli. Əvəz edəcəklər. Ana dairəsi 14, 13 komanda var. Bunu artırıb siz demişkən, 10 komanda eləyirsə, 1-ci diviziyonda da həso maça peşəkar komandaları artıraq. Bəli. Həso bölgəl maça bölgələrdə bir 18 komanda olsun. Region bəli, bəli, region liqası olmasın? Bəli. O region liqasında 1-ci dəst olsun. 1-ci dəst olsun. Bəli, 18 komanda olsun. Burda Mingəçevir var, ordan Göyəzən var. Bəli. Utsar var. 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 Utsar var. Yəni Yevlaq var, ordan Lənkəran var. Yəni Hı -hı. bu komandaları artırsa sayını, daha maraqlı olar. 1-ci dəstlənin marağı 1-ci liqanın marağından daha üstündür. Bəli. Nağırönü, bu birinci dəstləmisə regiondan çıxır. Siz istəmirsiniz birinci dəstədə? Ona görə o vəziyyəti daha atmosferi, yəni mən o atmosferi bilirəm ki, yəni o gələn həvəskar var, gələn o baleşik gəlir, Qola Bağazarkək gəlirsə, gəl futbolu baxmaq. Onun üçün fərqi yoxdur birinci dəstədə ya Yüksək Liqadır. Ona maraqlı futbol lazımdır. Hə, çox gözəl fikirdir. Yəni bu günlərim həqiqətən də Bəruz müəllim, siz Kəpəzin oyunu, Kəpəz birinci diviziyonda oynayır. Siz region futbolu üçün yarılır. Bəli, də həqiqətən də, də Bəruz müəllim, bax Və birinci dəstdə kəpəsc, toz. Baxırsan ki, maraqlı oyunlar oynanırlar. Hamısı gənc komandalardır, həm də bu yerli uşaqlardan yığışıb. Orda legioner yoxdur. Hamısı Azərbaycan uşaqları. Həm də regionda futbola maraq daha partaqamaqanlar var. Bax, Bərdədə, Bərdədə bu bərdə satsa, yəni alışıb yanır, yəni region yanır, yəni futbolu həcəmsə birinci dəstərdə ola, maraqlı bir çempionat keçir. Biz ortaq məhrəcə gələcək ki, 10 komanda olsun, idealdır. Ə, belə desək Yəhə Məmmədov fikrinə razıyam, komanda olsun. 1-ci diviziyada komandalar sayın. Say artır. Bəli, Ma gözəl. Mailiyyə cəhtdən az olsa da, amma komandaların çempionatın mübarizəsi. Həmişə 1-ci diviziyada maraq daha çox olur futbol. Həqiqətən də, mən sizə söz deyirəm ki, o yüksək liqada olan maraq orada yoxdur. Siz keçən dəfə o vaxtların bizim oyununuzu izləyəndə Abşeronla, Abşeronla Karvan oyununu siz izləyəndə İnan gücüsüsə liqada elə maraq yox idi. Carvan Neftçala görüşü var idi. Carvan Tovuz, bəli. Carvan yaxın bölgələrdə Kəpəz, Şəmkir. Şəmkirdə ordan da. Bəli, Şəmkirdə biz İngətsevər Enerji Şəmkirdə, şəmkirdə biz 2-1 uduza uza gəldik, biz 3-2 udduq. Yəni başa düşürəm. Yəni maraqlı bir oyunlar gedirdi. Xatırlayıram onu. İnan ki, o Yüksək Liqada oyunlar getməldi. Belə desək, ortaq məxərcə gəldi. 10 komanda olsun və 1-ci diviziyonda komandaların sayı çox olsa daha yaxşı olar və futbolumuzun inkişafına da töhfə verər komandalarımız. Hətta digər məqamlarda biri müzakirə edilən məqamlardan biri Ofis rəhbər komitəsi Tofiq Bəhramov mükafatının təsis olunması ilə bağlı qərar qəbil idi. Mövsüm ərzində hakimlərə Tofiq Bəhramov mükafatı təqdim olunacaq yaxşı hakimlərdə belə desək digərlərini seçən. Siz də belə desək hakimlərlə Hakimlik edən bir şəxsisiz bu region komandalarında ə, Azərbaycan ə, belə desək ə, əzində tanınmış hakim olmasanız da hə. Yevlax qismində, Yevlaxda keçilən kənd çempionatlarında, Yevlaxda keçilən şəhər birinciliklərində hakimlik edirsiniz. Belə desək böyük bir məsuliyyət daşıyırsınız. Mən bilirəm ki, o çempionatlar da maraqlı keçir. Çempionatda da azar, belə desək azər keçirləyini pandemiyadə keçirilmir. Amma keçirilən müddət ərzində ə, daha çox Ə, hakimliyi öz öhtəvizə götürürdüz. Mən bilirəm ki, o müzakirələr də gecə də qızğın. Bəli, bəli. bəli. Sizə qarşı müəyyən çərt reaksiyalar da olurdu. Məsələn, regionda hakimlik eləmək çətindir. Bəli. Belə bu regionumuzda daha çox, çünki futbol sevər çoxdur. Bu dəqiqə futbolu bilən də çoxdur Rəşad müəllim. Bəli. bəli. Ə, necə düşünürsüz? Belə bir Tofiq Bayramov mükafatı Azərbaycanında hansı bir hakimə bu mövsüm ərzində veriləcəkmi? Seçilən varmı sizin gözünüzə baxırsınız deyirsiz yani, hakimlər? Bəzi mənim həqiqətən də o hakimlik çox ağır bir sənə. Həm də məsuliyyətdir. Məsuliyyətdir, çox məsuliyyətdir. İnanın ki, var ki, o yüksək liqada hakimlik eləmək, bu regionda eləməkdən asandır. <laughs> Region futbolunda eləmək asandır. Yəni <laughs> yani, nəyə görə? O az yüksək liqada oynayan peşə, peşə, peşəkar futbolcular. peşəkar futbolçulardır, anlaşçıları var. İnanın ki, regionda eləmək çətindir. Mən sözdən indi uzaq Ceyda bu pandemiyadan qabaq biz çempionat keçirdik. Yarımçı qalmışdı. Hə, Gəlsə idman idarəsinin <laughs> rəisi Bünyam Musayev, yəni çempionat keçirdi şəhər birinciliyi. İnanın ki, vallahi yüksək liqada elə çempionat keçirilmirdi. 18 komanda idi. İnanın ki, saat birdən kəsirirdilər uram. Bizim oyunumuz hava qədər, bizim oyunumuzda oyun da ağır. Peşəkər futbolçular <laughs> deyil, kənd komandaları. İnanırsınız, çox ağır bir oyunlar olurdu. Nə düşünürsüz? Bu yani, hakimliklə məsələ Tofiq Bəhram Azərbaycan hakimliyinin simvolik bir insanıdır. Yeganə dünyada hakimçi onun adına stadion var. Dünyanın heç bir ölkəsində yoxdur. Qızıl fitə e, layiq görülmüş bir hakimdir və onun adına təhsil olunmuş. Elə bu yaxında ötən həftə Tofiq Bəhramo ağ günü keçirildi. Allah rəhmət eləsin Tofiq Bəhramo. Mən Allah də pələsticilədiyim hakimlərdən biri olub. Nə düşünürsüz? Bu mükafatı iz dişsiz oyunlarda. Varmı Azərbaycan da Var elə bir hakim ki, bu mükafatə layiq görülsün bu nomsa. Yəni demək olar ki, yüksək liqada hakimlərin 3-4-ünə elə bir ki, ona namizətdir. Aha. Namizə indi adı mən çəkmirəm. Ad çəkə bilmirəm, amma həqiqətən də onlar onlar namizətdir. Gələcəyə hə. yüksək e, hakimlik edən e, futbol hakimləri görürsüz Azərbaycan. Bəli, bəli, bəli də bizim regionda da var. Rəşad Əhmədovu qeyd etmək istəyirəm. Rəşad Məhəmmədov. Bəli, bəli. O da Azərbaycanın belə desək, yavaş-yavaş perspektiv və dedən hakimlərdən biridir. Elə ə, həftə ərzində diqqət çəkən məqamlardan biri 2020-ci ilin sosial şəbəkələrdə Avropanın ən populyar futbol klublarının reytinqi tərtib edilib. Siyahıda Azərbaycan Premyerliiqasının lideri Qarağoğuldu adı var. Bəli. Beləcə Azərbaycanda ən populyar futbol klubları siyahısında, dünyada da Qaraq bax diqqət mərkəzindədir. Demək, Ulaşiyan yəni, Azərbaycan da Qaraqov bir nömrədir. Yəni həm oyununa görə, həm Azərkeçinə görə, yəni çox yüksək bir komandadır. Ardıcıl 6 il Avropada oynayan komandadır. Bəli. Qurban Qurbanov orada köklü bir komanda yaradı. Yəni həqiqətən də çox güclü bir komandadır. Öz sözünü deyəsi bir komandadır. Avropada da, dünyada da deyən sözünü deyəsi bir komandadır. İnanıram ki, Qaraqovda belə desək Azərbaycan çempionatında hal-hazırda Neftçi Qaraqov çəkişməsi gedir çempionluq uğrunda. Neftçi də e, qoşulub bu çəkişməyə. Bu il çempionluğa ən ideal komandalar ikisini saymaq olar. Neftçi, Qarabag. Çünki Neftçi də uzun müddətdir 6 il, 7 ildir çempion ola bilmir. Artıq məqsəd qoyulub komanda Samir Abbasov da gətiriləndən sonra məqsəd qoyulub ki, e, Neftçi bu il çempion olmalıdır. İnanaq ki, çempionatın sonuna qədər maraqlı mübarizələri görərik, maraqlı oyunları görərik. Çünki çempionatımızda 8 komanda var. E, Mən bu zirəni də ora də... mən qaçmaq istəyirəm. Hə? Zirədir. Zirə də Neftin arxasından gəlir. Hı. Həqiqətən də zirə də döyüşkən komandadır. Avropaya getmək istəyir bu il. Rəşad Sadovun rəqibi. Bəli, mən eləsinə deyirəm ki, onun da belə deyək, mübarizə keyfiyyəti, komandanın mübarizə keyfiyyəti yüksəkdir zirəndə. Bəs mə, yəni Qara Qabağdır, ona layiq ki, Avropada gedir öz sözünü deyir. Yəni bu günlərim zirə ona hazır deyil ki, gedib orada etap keçə. Yəni bir etap keçsə. Amma Qarabağ gücü, o gücü dədir. Etap keçməyə. Yəni Qarabağda uje rahatdır. Qarabağ uje Avropada oynayıb deyə tempini tutub. Tempini, bilir ki, hansı oyunda nə tərar oynamaq lazımdır. Hı -hı. Zirə birdən-bir Avropaya getməyi bu biraz uje ağır söhbətdir. Hı -hı. Amma həqiqətən neçisi ola bilər? Neçisi də yəni etap keçə bilməz. Yəni buna layiq olan bir dənə Qarabağ. Qarabağdır. Keçək digər bir məsələyə, uşaq futbolu haqqında danışaq. Verişimizin artıq sonlarına doğru gəldik. Uşaq futbolu haqqında danışaq. Siz uşaq futbolunda işləyən bir məhəccisisiniz. Əziyyətiniz var. Yeni istedadlar kəşf edirsiniz. Mən bilirəm, regionlarda da olursunuz. Regionda yeni uşaqlar seçirsiniz, gətirirsiniz, komandaya cəlb edirsiniz və həmin futbolçuları Vətən Futbol Akademiyasına, Qaraqax, üzr istəyirəm, Qəbələ Futbol Akademiyasına göndərirsiniz. Necədir vəziyyət? Yəni bu günlər həqiqətən indi düzdür. Pandemiya ilə əlaqədar bizim oyunçularımız var. Uşaq gənç idman məktəbinin yetirmələri var. Biz Qəbələyə uşaqlar veririk. Onun sabah, sabahla Hı. biz elə bilik ki, ardıcıl səbaha uşaqlar veririk. Bu gün bizim orada oyunçularımız var. İndi hal-hazırda Qəbələdə bir dənə oyunçumuz var. Ceyhun Bağzaadə Qəbələdən üzi neftiyə keçib, nefti ilə müqavilə bağlayıb. Hı -hı. Bəli, qəbəl Qəbələdə oynayır, oynaya. oynaya Neftçi ilə müqabiləsi var. Yevla futbol məktəbinin yetirib, uşaq gənçlik idman məktəbinin yetirməsidir. Ceyhun Bağırzadə Hı -hı. Qəbələdə idi. İndi Sizin keçib Neftçidə. Bəli, bəli, bəli. Neftçiyə keçir. Gələcək vəd olunan istedadlı e, futbolçudur. Bəli, cədindir. bəli. O Ceyd Sərxan Mirzadzadə. Bu gün Qəbələdə oynayır. 16 yaşlı yığımada hazırda 16 yaşlı yığımadadır. Onundan sonra bizim sabah komandasında var Turqud Mustafazadə, Nizad Məmmədov. Uşaqlardan çox ümidlər gözləmək olur. Hı -hı. Gələcək həqiqətən də yığımadır oynayası uşaqlardır. E, gələcək vəd edən artıq futbolçularımız yetişir Yevlaqda da e, siz də bununla çalışırsınız, çalışdırıb yetişdirirsiniz. Həm də bununla paralel olaraq futbolçuların son vaxtlar uşaq futbolunun inkişafı ilə bağlı nə deyə bilərsiniz regionda? Olursunuz regionlarda. Nə necədir maraq? Yəni valideynlər gətirir, qoyurlar uşaqlarını. Bəli, uşaqlarını özləri, yəni telefon zəngi açırlar ki, müəllim Məşləriniz nə vaxtdır? Hansı günlərdə? İndi pandemiyadan qavaq. Bəli, bəli, pandemiyadan qavaq. Nə qədər uşaqlarımız var idi? Biz Mingəçev şəhərində bu AFFA-nın bayrağı altında biz çempionat keçirdirik. Yəni o çempionatda biz 5 komanda ilə 10 komandadır, 5 komanda ilə təmsil olunuruq. 5 yaş qrupunda təmsil olunuruq. Hı -hı. Yəni orada da baxırsan ki, əzmkarlıq var, uşaqların istəyi var. Hı -hı. Regionda bizsiz nə tərdir? Bəzi məm, bir ağəllərin bu birinci dəstəsi oynansa olsa Hı -hı. böyük bir komanda Biz də o uşağı yetişdirib ora verə bilərik. Əh. O komandada belə də futbol da belə qalxa bilər. Əsas missiyanız ondan ibarətdir ki, gənc e, uşaq futbolunu inkişaf etdirməkdən, yeni uşaqlar, yeni simalar, istedadları nəzərdə tuturam. Tapıb, kəşf edib onlarla bir Bəli. məşğul olub yenidən o komandalara çəkin. İnanın var, ki, Bəruz Mənbəyaxsidə bə mən bə dedim, bə bə yəni o kəndlər birinciliyi keçirdi də, şəhər birinciliyi keçirdi. İnanın ki, o kətlərdə nə tər uşaqlar var. Perspektivli uşaqlar var. Biz onları Qəbələyə cəlb eləyirik. Bakıdakı komandalara cəlb eləyir. İnşallah bu pandemiyadan qutarandan sonra Allahın köməyi ilə biz yenə də məşqlərimizə davam edəcəyik. Artıq e, belə desək ki, o e, Azərbaycan futboluna lazım bir şey idi ki, gənc e, uşaq futbolunun inkişafı ilə bağlı, gənclər, uşaqlar e, futbola gəlsinlər, maraq daha yüksək olsun, istedadlarını söhbət gedir və o istedadı futbolçu Azərbaycan çempionatında, Azərbaycan ə milli komandasında önə çıxan əsas futbol simalarından biri olsun. Mən bildiyim qədər siz həm də futbolumuzun inkişafı ilə yanaşı, stadionun bərpası və stadionun bəl, digər məsələlərində də məşğul olursunuz. Hal-hazırda Qarvan stadionunun vəziyyəti haqqında danışırıq. Stadion şir, əla vəziyyətdədir. İndi pandemiyadır. Pandemiyadan sonra biz yenə uşaq futbolu ilə məşğul oluruq. Mən bildiyim qədər əsas əsas mərkəzdən əlavə 3-4 etiyat meydançası da var da. Bəli, bəli, bəli. Onların vəziyyəti necədir? İdman kompleksinin yanında 2 dənə meydançamız var çıxılan orada. Yəni əla vəziyyətdədir. Uşaqlar gəlib orada sırf ə, pandemiyadan qaba təqdirə pandemiyadan qaba biz onlarla məşğul oluruq. Yəni mən məşqçiyəm. Məşqçiyəm onlarla biz məşğul oluruq. Yəni uşaqlar da özlərinin istəyi var. Hə. Stey var ki, müəllim məşqimiz hava, hava açılır. Məşqlər hava açılır. Biz də arxırıq futbol üçün. Hı -hı. Həqiqətən də, yəni inşallah bu pandemiya qutarsın. Allahın köməyi ilə biz yenə də məşqlərimizi davam elətdik. İnşallah ki bu pandemiya tezliklə bu dünyadan tüyüyən elən bu pandemiya COVID-19 tezliklə məhv olub gedə və yenidən normal şəkildə insanların həyatına qayıdar. İnşallah futbol Azərkeşlər də arxıf futboldan ötür stadiyonda baxmaqdan ötür stadionlarda biz Azərkeşsiz görəndə doğrudan ürəyimiz ağrıyır. İnanıram ki həm Azərbaycandan da dünyada yenə bu COVID-19 bağlaçı qurtular, yenidən Azərkeşlər stadiona gələrsiniz də öz məşqinizi davam edərsiz. Mən i̇nşallah. bildim qədər onlayn şəkildə gedir də bəl, məşq. Bəli, bəli, bəli. Hə, biz hə onlayn da biz uşaqlarla onlayn, yəni topu göndərir, uşaqlar topla evdə onlayn məşq keçir. Hə, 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 o da biraz çətindir, həqiqətən də. Uşağı telefonla başa salmaq olmur. Amma məşq məşqlər açılsın inşallah. Uh Gələn məşqlərimizə davam elətdirəcəyik, çempionatda iştirak eləyəcəyik. Yenə də biz qəbəliyədə, böyük komandalar Qarabağ, Neftçi-yə inşallah sədata. yeni uşaqlar bizi yetişdirib verəcəyik onlar. Bu missiyamızda sizə uğurlar arzu edirəm Rəşad müəllim. E, bugünkü verilişimizdə artıq yaşınlaşmaq üzrədir. Çalışdığımız kimi sizdən həftə ərzində Azərbaycan futbolunda önə çıxan məsələləri müzakirə eləyəcək və ə, uşaq futboluna da toxundu. Növbəti verilistərimizdə də çalışaq bu məsələni, biraz Qabarda uşaq futbol məsələsi. Regionlarda da olsun, regionlarda varmı məsələn, istehdadlı məsəl 1000 çevirdən cəlb olunmurmu Yevlağa, yoxsa Yevlaqda oynayan futbolçu Yevlaqda qalır? Bəzən mən, mən onlar son sözüm dedim. Bu gününnəm sevindirici aldı ki, Tovuzda akademiya açılır. Yəni həqiqətən futbol akademiyası açılır. Bu region üçün gözəl bir önəmdir. Yəni o Tovuzda onun açılması, yəni bu regionda olan uşaqları biz yetişdirib ora da verə bilərik. Bəli. Yəni o gözəl bir ənənədir həqiqətən də. Hı -hı. Onun olması gözəl bir xüsusiyyətdir. Hı -hı. E, sizə də uğurlar arzu edirəm bu missiyamızda. Növbəti çevərişlərimizə çal çatdığımız qədər görüşək, bu barədə müzakirələrimiz olaq. Əziz Bizi futbol çevrişə də dəvət elədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, mən də sizə minnətdaram. Əziz futbolsevərlər, bu həftəyə çatdıracağlarımız bu qədər. İnşallah növbəti həftə yenidən görüşmək ümidi ilə. Sağlıq olsa yenidən görüşəcəyik. Gecəniz xeyirə qalsın.